Çox tez-tez gündəmə gətirilən, ancaq hələ də tam şəkildə həll yolunu tapmayan əsas məsələlərdən biri də uşaq puludur. Düziqədən problemin həlli ilə bağlı hansı yeniliklər gözlənilir? Mövzu ilə bağlı son qeybəşsa iqtisadçı, ekspert natiq Cəfərlə qeyd edib. Ekspert daçıklamasında ölkədəki uşaqların sayını nəzərə alaraq bildirək ki, o qədər uşağa vəsaitin ayrılması büdcə üzərində böyük maddi yük yarada bilər. Ümumiyyətlə el arasında uşaq pulu adlanan məsələ artıq uzun illərdir həm müzakirə edilir, həm də ciddi bir gözlənti yaradı. Hökumətin mövqeyi bundan ibarətdir ki, müxtəlif sosial layihələr çərçivəsində uşaqlara vəsaitlər yönəldilir. Yəni imkansız ailələrə yardımlar, sosial müavinətlərin verilməsi, valideynliyini itirmiş uşaqların saxlanılması üçün, əngəlliyi insanlar üçün ümumilikdə bir neçə istiqamətdən pul ayrıldığını söyləyir. Hökumətin rəsmi mövqeyi budur. Ancaq gözləntidə də ondan ibarətdir ki, bu birdəfəlik sistem olmağa gəlsin və bu sistemli şəkildə anadan olmuş uşaqlara valideynlər tərəfindən işlənmə və vəsaitin bir qismi dövlət tərəfindən qarşılanması sisteminə keçid baş versin. Anlayıram ki, ölkədə 2.7 milyon 0 yaşdan 18 yaşa qədər uşaqlar var. Bunların hamısına vəsaitin ayrılması büdcə üzərində böyük bir maddi yük yarada bilər və hökumətin də çəkindiyi nöqtə bundan ibarətdir. Ancaq addım addım bu işi görməyə ular və belə şəkildə görmək üçün qanunlarda müəyyən dəyişikliklərə ehtiyac var. Məsələn, ilkin addım kimi ailədə ikinci uşaq ayda 100 manat olma maqla məsaitin verilməsi qanun şəklində qəbul edilə bilər. Ölkədə təxminən 9000 ailədə ikinci uşaq var. Bu qədər uşağa 100 manat vəsaiti verilməsi büdcəyə böyük bir yük gətirməz. Yavaş yavaş ilk addımı atdıqdan və büdcə buna adaptasiya olunduqdan sonra gələcəkdə ikinci, üçüncü, dördüncü uşaqlara da eyni qaydada vəsaitlərin verilməsi məsələsi gündəmə gələ bilər.